Biz səsləndirərkən utanç duyuruq, amma bəzi insanlar insanlıqdan nəsibini almayıblar demək ki, Bakıda 44 yaşlı ata öz doğma qızına qarşı seksual xarakterli hərəkətlər edib. Məlumata görə 2007-ci il təvəllüdlü qız son 3 il ərzində mütəmadi olaraq bu cür zorakılığa məruz qalıb. Ata, təbii ki, ata demək nə qədər düzgündür bu şəxsə, bu da mübahisəli məsələdir. Özünü təqsirli bilməyib, deyib ki, qızını ona qarşı ifadə verməyə anası və əmisi məcbur edib. Qasım ad-soyad şərtidir, bildirib ki, qızı başqa oğlanlarla danışıb və erkən yaşda evlənmək istəyib. Buna görə qızını 2 dəfə döyüb. Onun sözlərinə görə qızı həmçinin bunun qisasını ondan alıb. Məhkəmədə zərər çəkmiş kimi dindirilən qız deyib ki, atası dəfələrlə onu öpmək, ona toxunmaq istəyib, lakin müqavimət göstərərək buna imkan verməyib. Atam bir dəfə mənə dedi ki, falçıya gedib. Güya falçı atama deyib ki, ailəmizin üstündə qara buludlar var. Həmin qara buludların dağılması üçün güya atam məni öpməli, qucaqlamalıymış deyə zərər çəkmiş qız ifadəsində belə göstərib. Qızın sözlərinə görə bir gün televiziyada atanın övladına qarşı zorakılıq etməsi barədə xəbər izləyib. Qız atasının gizli videoya çəkib polisə şikayət etmişdi. Mən də atamın səsini yazıb ondan şikayət etdim. Zərər çəkmiş qız əlavə edib ki, 2 dəfə ona elçi gəliblər, lakin ərə getməyə razılaşmayıb. Məhkəmə atanın qızına qarşı seksual xarakterli hərəkətlər etməsini etiraf etdiyi səs yazılarını da sübut kimi araşdırıb. Həmin səs yazılarında ata qızına falçının istəyi ilə münasibətli olmalarının vacibliyini deyir. Qızına qarşı seksual xarakterli hərəkətlər edən şəxs məhkəmənin hökmü ilə 17 il müddətinə azadlıqdan məhrum edilib.